Futbol üzrə region liqasında mübarizə davam eləyir. 4 region üzrə keçirilən turnirin şimal-qərb zonasında 12-ci turunun oyunları keçirilib. Hesabat turunda Gəncəni yarışda təmsil edən Qoşqar qış fasiləsindən sonra bu il doğma meydanda ilk oyununa çıxıb. Nizami yurdunun kollektivi Ağdaşın Şirvan komandasını sınağa çəkib. İlk dövrədə səfər görüşündə uduzan gəncəllər evdə bu məğlubiyyətin revanşını almağa çalışsalar da, qarşıya qoyulan tapşırığın öhdəsindən gələ bilməyiblər. İlk dəqiqələrdən üstünlüyü ələ alan qonaqlar hər hissədə bir qol vuraraq 0-2 hesabı ilə qalib gəliblər. Bu qələbədən sonra xallarının sayını 17-yə çatdıran Şirvan 3-cü sıradakı mövqeyini qoruyub. 7 xala Malik Qoşqar isə bir pillə geri yuvarlanaraq 6-cı yerdə qərarlaşıb. 13-cü turda istirahat edəcək gəncəllər bununla da növbəti mərhələ şansını itiriblər. Orxan Cəfərzadə, Elçin Rəhimoğlu, Gəncə.